bunu ancaq Gəncə şəhər icra hökumətinin məmurları özbaşınalıq edərək satır və mənim haqqımı, hüququmu tapdalayırlar. Elnar Vəliyevin dövründən qalma qanunsuzluqlar hələ də Gəncədə davam edir. Sahibkar şikayətçi bildirir ki, onun binanın altında 20 kvadrat metrli obyekt olub. Nazirlər Kabinetinin qərarı ilə bina yenidən təmir olunub, lakin bundan sonra onun obyektini özünə qaytarmayıblar. Şikayətçi iddia edir ki, ona məxsus obyekti başqa birinə satıblar. Mən Cəfərova Kübra Rəşid qızı 2006-cı ildən 2012-ci ilə qədər Gəncə şəhəri Atatürk prospekti ünvanında dükanım olub. 2012-ci ildə Nazirlər Kabinetinin 177 saylı sərəncamına əsasən Gəncə şəhəri Atatürk prospekti 266 ünvanda yerləşən bina sökülmüş və həmin binada 2016-cı ildə yenisi tikilib. Mənə 2012-ci ildə bu günə qədər dükanıma görə heç bir kompensasiya ödənilməmişdir. Bu məsələ ilə bağlı illərdir Gəncə şəhər icra hakimiyyətinə və prezident aparatına müraciət etmişəm. Həmin binanın birinci mərtəbəsində tamamilə hamısı obyekt üçün tikilmişdir. Lakin binanın birinci mərtəbəsindəki obyektlərin hamısı Gəncə şəhər icra hakimiyyətinin vəzifəli məmurları tərəfindən satılmışdır. Amma mənə məxsus olan 20 kvadrat metrlik kiçik bir yeri vermək istəmirlər. Hal-hazırda həmin binada boş yer ola-ola məni illərdir süründürürlər. Mən dəfələrlə möhtərəm prezidentə də müraciət eləmişəm. Məktublarımı gəlib, cavabsız qalıb. Məktublarını poç vasitəsilə göndərmişəm, lakin cavabsız qalmışdı. Məni möhtərəm prezidentin humanistliyinə inanıram. Mən ümidvaram ki, bunun heç bir şeydən xəbəri yoxdur. Bunu ancaq Gəncə şəhər icra hökumətinin məmurları özbaşınalıq edərək satır və mənim haqqımı, hüququmu tapdalayırlar. Mən çox xahiş edirəm, möhtərəm prezident, mənim səsimi eşit.